adətən dananı, qoyunu, qoçu saxlayırlar oradakı kəsməyə. Bizim dinimizdə, əqidəmizə görə qoç, qurbanı və s. dəvə hər nə ki kəsirsən, öncə ona su vermək tövsiyə olunur. Su verib sonra qurban kəsəsən. Həzrət yaxınlaşardı ki, deyərdi buna su vermişsiniz yoxsa yox. Qəssab deyərdi, vermişəm. Əgər verməmişəm desəydi, deyərdi su ver sonra bunu kəsinəm. Həzrət o ki deyəndə su vermişəm, Həzrət ağlayardı. Deyərdi, bu Allahın heyvanına sən su verirsən. Amma Aşuranın günü mənim qardaşım Əli Əsərə su vermədən şəhadətə yetirdilər. Atam Hüseynə su vermədən başını kəsdilər. Yəni, Əhl-i Beyt əleyhimussalamların hər birinin hadisəsinə toxunsa, doğrudan da ağır və qəlbi yandıracaq.